Birinci Türk Dövlətləri Kardioloji Qurultayı çərçivəsində Azərbaycanda ilk dəfə kardiologiya üzrə xüsusi kurslar təşkil edilib. Ürək-damar xəstəliklərində kardiaq görüntüləmə kursu zamanı, ürək-damar xəstəliklərinin diaqnostikalarında MRT görüntüləmə, angiografiya kimi müasir üsulların effektivliyi və əhəmiyyəti interaktiv şəkildə müzakirə edilib. Xarici həkimlərin iştirakı ilə baş tutan ürək-qapaq xəstəliklərində yeniliklər, transkateter aorta qapağı implantasiyası adlı kursda qapaq xəstəliklərinin açıq cərrahi müdaxilə olmazdan invaziv üsulla bərpası, transkateter aorta qapağının implantasiyası nümayiş etdirilib. Eyni zamanda endovaskulyar anevrizmanın və torakal endovaskulyar anevrizmanın bərpası və müalicəsi kursunda bu əməliyyatlar barədə ətraflı məlumat verilərək EVAR və TEVAR əməliyyatlarının simulyasiyası aparılıb. Həmçinin ilk dəfə keçirilən renal denervasiya adlı kursda rezistent hipertenziya, yəni dərman müalicəsinə cavab verməyən davamlı yüksək təzyiqin müalicəsi üçün minimal invaziv prosedur haqqında ətraflı məlumat verilib. Bizim sessiyamız gənc tədqiqatçılar sessiyası idi. Gənc tədqiqatçılarda biz burada daha çox nadir rast gəlinən xəstəliklər barəsində məlumat verirdik. Mənim mövzum rabdomiolis barəsində idi. Çox maraq doğurdu, çox maraqlı keçdi. İnteraktiv suallarla cavablandırıldı və belə deyim, həm informativ, həm də məlumat xarakterli oldu. Qurultayda iştirak edən həkimlər Səhiyyə televiziyasına tədbir barədə fikirlərini bildirib. Çox möhtəşəm qurultaydı. Yəni, bu qurultayda həm çıxış etdiyimə görə, həm iştirak etdiyimə görə çox xoşbəxtəm. Düşünürəm, belə qurultayın olması bizim ölkəmiz adına, Türk Dünyası Birliyi adına çox-çox möhtəşəm bir məsələdir. Gələn illərdə də davam edəcək digər ölkələrdə əminəm ki, hər birində iştirak edəcəm. Bir vətənpərvər insan kimi, vətənini sevən biri kimi bugün çox xoşbəxtim. Təbii ki, hamımız üçün çox sevindirici və fərhləndirici bir haldır ki, ilk dəfədir ki, Azərbaycanda Türk Dünyası Kardioloji Birliyinin belə bir konferansı təşkil olunmuşdur. Əlbəttə ki, bu konferansın təşkil olunması hamımıza gələcəkdə çox böyük töhfə verəcəyinizi və yeni elmi tərəfdən, kliniki tərəfdən faydalı olacağını əminəm. Elmi Tədqiqat Kardiologiya İnstitutunun rəhbərliyinə təşəkkür edirəm ki, bizim üçün bu cürə konferans təşkil edib. Konferansın təşkilatı çox yüksək səviyyədədir, çox maraqlı elmi mövzular müzakirə olunur. Ümumilikdə 3 gün davam edən qurultaya mindən artıq yerli və xarici mütəxəssis qatılıb.